Əvvəla buradan hamınızı salamlayıram. Mən Şıxəliyev Turan Azəroğlu. 2018-ci il aprel aylarında Akord Nəqliyyata avtoelektrik vəzifəsində işləməyə başlamışam. İşlədiyim müddətdə Akord Nəqliyyatda sıx qaracda işlədikdən sonra, bir müddət işlədikdən sonra yenidən müqavilə əsasına Qazax layihəsinə göndərilmişəm. Qazax layihəsində bir müddət çalışdıqdan sonra yenidən müqavilə bağlayaraq Gürcüstan layihəsinə göndərilmişəm. Bizim Gürcüstanda layihəmiz Kutaisi şəhərində yerləşirdi. Kutaisi şəhərində olan layihəmiz Kutaisi Samtredia dairəvi yol istismarı idi. Biz demək istərdim ki, həmin layihədə işlədiyimiz vaxt bizə qarşı çox böyük haqsızlıqlar olunub. Mən daxil olmaqla hazırda 10-dan çox işçimiz var ki, 10 nəfərdən çox işçimiz var ki, bu haqsızlığın qurbanı olmuşuq. Keçən il yanvar, fevral, mart aylarından bizim Akord Nəqliyyatda maaşımız qalıb. Zəng vururuq, müdiriyyətlərə zəng vururuq, kadrlar şöbəsinə zəng vururuq, kimə müraciət edirik, hamısı boşa çıxır. Biz işlədiyimiz müddətdə Elnur müəllim vardı, layihə rəhbəri. Onunla WhatsApp-da danışırdım. Yazırdım, cavablar, gec cavablandırsa da yazdığıma cavab yazırdı. Deyirdi, həll edəcəm, həll edəcəm, amma heç bir şey dəyişmirdi, həll edmirdi. Sonradan xəbər tutdum ki, Elnur müəllim işdən ayrılıb. Yeni layihə rəhbəri bilmirəm, kimdir, tanımıram. Kutaisi də kadrlardan, orada yoldaşlardan, mən Tiflisdə yerləşən baş ofis var, Akord Nəqliyyatın baş ofisi. Orada kadrlar şöbəsi var. Kadrlar şöbəsinin işçisi Novruz müəllim. Onunla əlaqə saxlayırdım. Novruz müəllim də mənə heç bir WhatsApp-da yazırdım, oxumurdu. Səsli zəng eləyirdim, zəngimə cavab vermirdi. Sonradan bir vaxtdan sonra telefon zəngi vurdum Novruz müəllimə. Novruz müəllimə mən əlaqə saxladım təqribi bir ay bundan əvvəl. Yəni, deyirdi, müdiriyyətlərdən dəyişiklik olub, layihə rəhbəri dəyişilib. Maaş haqqında mən heç bir məlumat verə bilmərəm. Akord Nəqliyyatın büdcəsi deyir, büdcəmizə yan deyir, pul yoxdur ki, mən sənə köməkli edim. Mən daxil olmaqla ondan çox işçi var. O işçilərdən çoxsa xəstəsi var, körpə uşaqlı var, ailə problemləri var. Yəni, kimə müraciət edirik, bizim müraciətlərimiz boşa çıxır. Baş ofisə, Nərmanovda yerləşən baş ofisdə mən zəng görmüşəm, kadrlar köybəsi var orada, Orxan müəllim. Orxan müəllim mənə deyir, WhatsApp-da yazmışdım, telefona zəngi, buradan zəngimə cavab vermirdi. WhatsApp-da yazmışdım, deyir ki, sizin pulunuza biz baxmırıq, deyir. Halbuki biz baş ofisdə müqavilə bağlayıb Gürcüstan layihəsinə getmişik. İndi bizə deyirlər ki, gedirsin işinizi Gürcüstan həll eləsin. Azərbaycanda işləməmsiz üçün işinizi biz həll edək. Bizə belə cavablar verirlər. Bizim bütün ümidlərimiz, necə deyim, boşa çıxıb da bir ildən artıqdır. Keçən il yanvar, fevral, mart ayının bizim maaşımız qalıb, 3 ayımızın maaşı qalıb orada. Bizə qarşı çox böyük haqsızlıq elinib. Soyuq bilmədən, yağış bilmədən, halbuki biz orada çalışmışıq, işləmişik. İşlədiyimiz vaxtda da heç bir problemimiz olmayıb. İşimizi hər zaman yerinə yetirmişik. Bunlar da gəlib bizə belə haqsızlıq eləyiblər. Çox böyük haqsızlıqlar eləyiblər. İndi hazır ki, müdiriyyətlərdən Gürcüstan layihəsində bilmirəm kim var. Orada mən müdiriyyətlərdən danışırdım. Həll edəcəkdilər. Son zamanlar onların mən danışığından belə fikirləşirdim ki, belə başa düşürdüm ki, yəni demək istəyirdilər ki, pul yoxdur. Yəni, əli öz üçün. Belə bir cavabla cavab verirdilər mənə. Yəni, demək istərdim ki, buradan hamıya çatdırmaq istərdim ki, bizim maaşımız barəsində bizə köməkli etmələrini hamına xahiş edərdim.